Bugünkü dərsimiz olacaq Hedging with Futures. Futures'la biz necə hedge edə bilərik? Mən bu piyanistlər qabağına not dəftərini qoyurlar ifa eləmək üçün. Mən də kitabı qoymuşam qabağıma. O qədər şey var ki burada. Baxmayanda o şey hansını dedim, hansını demədim yadımdan çıxır. Ona görə qoymuşam qabağıma ki, yürürlar. Yazı yersiniz, keçən dəfə demişdik ki, derivativlərlə spekulyasiya eləmək olar, hedge eləmək olar. Arbitraj imkanlarından istifadə etmək olar. Bugünkü dərsimiz nisbətən bu hedging tərəfidir. Yəni hedgerlər necə hedge edirlər? Niyə görə hedge eləmək lazımdır? Hansı formada, hansı sayda kontrakt almaq lazımdır? Futures müqaviləsi yoxdursa, forward bağlama olmursa birbaşa, başqa hansı futures müqaviləsindən istifadə etməklə hedge eləmək olar? Bax, bunlar haqqında belə danışacaq. Ümumiyyətlə hedge iki yerə ayırmaq olar. Düzdə elə önəmli bölgü deyil, amma yenə də müəyyən qədər buna baxmaq lazımdır. Sadəcə hansının hansı olduğunu bilməyimiz pis olmaz. Kitabın hedge short hedge, bir də long hedge kimi ayırırlar. Okay. Short hedge odur ki, siz hedge eləmək üçün nəyisə short eləməlisiniz, satmalısınız. Hələ mövcud olmayan bir əmtəni satmalısınız. Forward bazarında satmalısınız. Long hedge o deməkdir ki, siz alış müqaviləsini imzalamalısınız. Gəlin görək, bunları kimlər və hansı formada istifadə edə bilər. Elə çətin bir şey yoxdur. Biraz düşünsəz, özünüz görərsiniz ki, hansı şirkətlərə, hansı formada hedge eləmək lazım olar. Gəlin bizcə short hedge-dən başlayaq. Short hedge adətən kim istifadə edə bilər? Məhsulun istehsalçısı. Düzdür? Satışan aralı olan tərəf. Deyək ki, bu adam məhsulu satmalıdırsa, bu məhsul istehsal edirsə, bu məhsulu satmalıdırsa, bunun üçün short hedge aralı olur. Yəni, bu adam məhsulun qiymətinin düşməsindən özünü qorumaq üçün short hedge müqaviləsini imzalamalıdır. Okay? Yaxşı, long hedge kimi üçün maraqlı ola bilər. Long hedge o adam üçün maraqlı ola bilər ki, bu adam hər hansı bir dövrdə, gələcək bir dövrdə öz fəaliyyətində hansısa bir məhsulu istifadə edəcək və qorxur ki, bu məhsulun qiyməti qalxabilir. Qiymətin qalxması da bunun maliyyə durumuna təsir edə bilər, itkinə özləşə bilər, zərərlə özləşə bilər. Bu baxımdan həmin şəxslər long hedge istifadə edə bilərlər. Short hedge-in, long hedge-in nə olduğunu bu qısa misaldan sonra artıq çox öyrə danışmaq istəmirəm. Çünki zəhəmcə hamımız rahatlıqla başa düşürük ki, hansı şirkətlərin short hedge-in, hansının long hedge-in ehtiyacı ola bilər. Misal üçün, sizə Socar-ın hansı hedge-in ehtiyacı var? Long hedge. Long hedge. Short hedge. Neftis desarə, satır. Satır. Long hedge. Almanız. Sonra, misal üçün, hansısa bir neft emalı zavodu varsa, bunun üçün sizcə hansı heç? Long heç. Neft emalı zavodu varsa, bu adam neft almalıdır. Xam neft almalıdır. Neftin qiymətinin qalxması bunun durumuna təsir edə bilər. Maliyyə durumuna təsir edə bilər. Ona görə bu, əvvəlcədən almalıdır. Əvvəlcədən almağa razılaşmalıdır. Yəni, deyək ki, taxıl istehsal üçün. İstehsal edir, düzdür. Sizcə buna hansı hedge lazımdır? Short. Ya, yenə long. Long. Niyə görə, long hedge niyə görə lazımdır bu adam bu ara? Bir üzr istəyirəm, short. Mən nə deyək, yox. Short hedge. Özür də çaşmıyam. Short hedge. Necə ki, sokar, eyni qayda olur short. Yəni, bu adam bu məhsulu istehsal, qiymətin qalxmasına qarşı bir hecəliyyəsi deyil. Yəni, qiymətin qalxması bu adam üçün sərfəlidir. Ona görə qiymətin qalxmasından hecələnilir. Heç qiymətin düşməsinə qarşı. Bu adam üçün qiymətin düşməsi hecəlidir. Yəni, bu məhsulu satırsa, gələndə bunu satmaqdan götürürsə, bu qiymətin qalxmasından qorxur. Bu, qiymətin düşməsindən qorxur. Ona görə hecəlidir. Amma kimsə istehsal prosesində hansısa bir başqa məhsul istifadə edirsə, o adam qiymətin qalxmasından qorxur, ona görə short hedge-i görəm.
ki, bu belə. Niyə görə hedge eləmək lazımdır? Hedge-in deyək, lehinə və əleyhinə, yəni for and against bizim hansı argumentlərimiz var? Ən birinci argument ondan ibarət ola bilər ki, bir çox hallarda hedge edən qurumlar maliyyə qurumları deyil. Tutalım, istehsalsız, nəyisə istehsalsız, real sektorda fəaliyyət göstərən hansısa bir şirkətdir. Biznes fəaliyyəti maliyyə olmayan, maliyyə sektoru, maliyyə xidmətləri olmayan şirkətin böyük maliyyə mütəxəssisi, necə deyək, böyük həcmdə, böyük sayda maliyyə mütəxəssisi saxlaması əslində optimal bir şey deyil. Düzdür. Birincisi, ona görə ki, maliyyə mütəxəssislərini saxlama o qədər ucuz başa gəlir. İkincisi, ona görə ki, bunun fokuslaşmalı olduğu başqa sahələr var. Bu sahənin üzərində çox baş sındırması, bu üzərində çox düşünməsi, bu üzərində çox işləməsi o qədər əlverişli deyil. Və üstəlik, kadrların özləri də yaxşı kadrlar bəlkə həmin sahəyə o qədər də çox getməzlər, belə deyək, çəkməzlər o sahəyə getməzlər. Ona görə də həmin şirkətlərin hedge eləməsi, yəni derivativlərdən istifadə eləməsi əslində əlverişli bir şey sayılır. Misal üçün, neft şirkəti oturub maliyyə qiymətlərini proqnoz edir və ya neftin qiymətlərini proqnoz eləmək üçün, maliyyə durumunu proqnoz eləmək üçün, yəni müxtəlif vəziyyətləri analiz eləmək üçün böyük bir kadr saxlar, böyük bir kadr, necə deyək, toplusu deyək, nə deyək, ona görə. Kadr toplusu saxlamağına ehtiyac yoxdur, çünki bu ona əlverişli olmayacaq. Amma sokaq hec eləsə, sokaq nefti bir il əvvəldən, 6 ay əvvəldən, yəni 3 ay əvvəldən hansısa bir qiymətə satmış olsa, bu zaman artıq o müəyyən qədər riski üzərindən atmış olur. Müəyyən qədər riski kənara qoymuş olur. Və buradan argument ortaya çıxır ki, əgər müəssisənin fəaliyyət növü qeyri-maliyyə sahəsidirsə, əsas fəaliyyəti qeyri-maliyyədirsə, bu zaman onun hec eləməsi tövsiyə olunandır. Öz işlərinin üzərində fokus eləmək üçün, öz işlərini daha yaxşı görə bilmək üçün, öz biznesini daha yaxşı təşkil edə bilmək üçün onun hec eləməsi optimaldır. Nəinki açıq formada saxlamaq və bundan hansısa bir başqa formada gəlir götürmək. Okay? İkinci bir argument, hecin lehinə və əleyhinə yer olan argument shareholderlərlə bağlıdır. Demək, birinci dediyimiz argument əslində hedgingin lehinə olan bir şey, yəni hedging eləməyi tövsiyə edən bir argument idi. İkinci argument biraz qarışıq argumentdir. Bəzi adamlar deyirlər ki, əslində müəssisənin hedging eləməsi shareholder üçün, yəni səhmdar üçün əlverişli deyil. Niyə görə? Hesab edirlər ki, səhmdar özü öz riskini hedging eləyə bilər. Səhmdara bu hansısa bir kosta başa gəlir. Düzü bu FRM kitablarından artıq o kitabı yığışdırırlar, amma qabaq bir kitab var idi, orada göstərməyə çalışırdı ki, deyək, müəssisənin hedge eləməsi, bir də investorun hedge eləməsi, investora neçəyə başa gəlir, necə başa gəlir. Və orada sübut eləməyə çalışırdılar ki, əgər səhmdar öz portfelini kifayət qədər diversifikasiya eləsə, deyək, çoxlu sahələrdən səhmlər alsa, kifayət qədər diversifikasiya olunmuş bir portfeli yaradırsə və ya belə deyək, eyni sənaye sahəsindən söhbət gedirsə, sənayenin bütün mərhələlərini, istehsalın bütün mərhələlərini əhatə edən bizneslərlə səhmlərə sahib olsa, bu zaman onun müəssisənin hec eləməsinə shareholderin ehtiyacı yoxdur. Misal üçün belə düşünün. Deyək ki, səhmdar bir neft şirkətinin səhmini alır. Bir də neft emalı ilə məşğul olan şirkətin səhmini alır. Okay? Nə baş verir? Neftin qiyməti düşsə, neft şirkəti uzur. Okay? Və nəticəsi ondan ibarət olur ki, səhmdar orada itirir, səhmin qiyməti aşağı düşür. Amma neftin qiyməti düşəndə
neft məhsulu istehsal edən şirkətin gəlirləri artır. Çünki onun xam malının qiyməti düşmüş olur. Strateji olaraq nəsi kazanmışdır? Bu da buradan kazanır, buradan itirir. Yekun nəticədə, o haber biraz kazansın, o haber biraz itirsin, ama yekun nəticədə ciddi itkiyinlə üzləşmir. Yəni, bir növ, bütün mərhələni atə edir deyənə, birinin itirməsi o, birinin kazancı deməkdir. Elə qurulub ki, sahə, birinin itirməsi o, birinin kazancı deməkdir. Bu halda səhmdarın şirkətin özü-özünü hec eləməsinə ehtiyacı yox. Buna ehtiyacı yox. Şirkət hec eləsə, hətta bu səhmdara mənə görə kosta başa gəlirlər. Şirkətə mənə görə kosta, xərcə başa gəlir. Xərc də ümumilikdə şirkətin dəyərini aşağı salır. Gəlirləri azalır, şirkətin dəyərini aşağı salır. Və nəticəsi də ondan ibarətdir ki, səhmdar burada gəlir əldə eləmir. Əslində, səhmdarın burada gəlirləri aşağı düşərlər. Belə bir şey baş verərlər. Səhmdar investisiyasını aşağı salır. Amma bu argument o qədər də ciddi argument sayılır. Özünüz yəqin istəyirsiniz, bu argumentdə o qədər boşluq var ki. Yəni, o qədər iflər var ki orada, indirizlərdən. O qədər no-lar var ki orada, əlbəli biliriz. O, səhmdarın özünün o qədər diversifikasiya eləməsi, tam olaraq hecə öz üzərinə götürməsi biraz absurd səslənir, biraz qeyri-mümkün səslənir. Hətta belə deyək, çox səhmdarlar o qədər də diversifikasiya eləmək imkanlarına malik deyirlər. Minoritar səhmdarlar ola bilər, şanslar ki, ancaq bu şirkətdən mənim qədər xırda paya malikdirlər və başqa yerə investisiya eləmək imkanları yoxdur. Faktorlara investisiya edə bilmirlər. Bu baxımdan heç əslində o tipli investorlara, o tipli səhmdarlara kömək edəmir. Yəqin deməyə artıq ehtiyac yoxdur. Bütün danışıqlarımızda belə deyim, məhsəni ayrı bir şəxs kimi götürəcəyik. Necə ki, bizdə o qanunu götürürük. Hüquqi şəxsin olayışı var. Hüquqi şəxs tutalım, qəbul edirik. Səhmdar Səhmdar bu, səhmdar və investor deyirəm da, bu investor da. Investor bir səhmdar hesab edir. Investor bu entity-yə, bizim bu müəssisəyə sadəcə əlaqəli olan bir kənar bir şəxsdir. Şirkətin hansısa bir gəlir götürmək və zərərlə çıxması öz-özündə investora deyir. Kənar bir şəxs kimi təsir edir. İkinci bir şəxs kimi təsir edir. Okey. Ümumiyyətlə, stakeholder nəzəriyyəsi bilməm, eşitim siz yoxsa yox. Stakeholderlərdən bağlıdır. İstəsəz, bağlanacaq. Stakeholder müəssisə hər hansı bir formada əlaqəsi olan müəssisənin fəaliyyətindədir. Çox hallarda yaxşı, bəzən də pis fəaliyyətində maraqlı olan hər hansı bir digər tərəfdir. Məsələn, əksər stakeholder-lar shareholder-dir, yəni səhmdardır, sonra məhsul təminatçılardır, məhsulun alıcılarıdır, ictimaiyyət stakeholder sayılır bəzi hallarda və s. Yəni, çoxlu stakeholder-lar var. Yəni, bu şirkətin fəaliyyətində maraqlıdırlar. Şirkətin fəaliyyətinin yaxşı və pis olmağına maraqlıdır. Ola bilər ki, böyük bir başqa rəqib də stakeholder-dir, o adam şirkətin fəaliyyətinin pis getməsində maraqlıdır. Belə şeylər olacaq. Biz investora bir stakeholder kimi, kənar bir şey kimi baxırıq. Şirkətin necə ilə, nəsəsa formada fəaliyyət göstərməsi o stakeholderlardan birinə, yəni shareholdera, əsas stakeholder sayılan shareholdera mənfi təsir edə bilər. Demək, bir dənə də belə bir argumentimiz var hedging-ə görə. Hedging-in həm deyinə, həm əleyhinə. Biraz açıq fikirdə qalan bir argument. Amma yenə də dediyim kimi, mənə kitabı və mənə fikrincə əslində məhsələn hec eləməsi bir çox hallarda əlbəmişdir. Sonra digər bir argument var, competition məsələsi var. Yəni biz, necə yazaq ona? Birinci argumentimiz oldu, non-financial yazaq.
İkincini yazıram share folder value. Ayağımı vurdum birbirine burada. Yani ben bunu ayrı yerde rahat yazmaya çalışıyorum. Birincini yazıram. Yazmıştım hatırlamaz. Demek non financial. Yani geri maliyyat əşraqlarının hedge eləməsi. Non financials hedge. Hedge. Yani yazıram. İkincini yazıram. Shareholder value. Issue. Yani shareholder değer məsələsi. Üçüncünü yazıram. Üçüncü bizde olacak competition. Demek competition məsələsi nədir? Əvvəl qəbul edirlər ki, ümumiyyəndə hansısa bir sahədə bütün müəssisələr hec edirsə hec eləmək lazımdır. Bütün müəssisələr hec eləmirsə hec eləmək lazımdır. Sürü psixologiyası kimi bir şey, learning behavior. Belə argument gətirirlər ki, əgər heç kim hec eləməsə, heç kim hec eləməsə, siz hec eləsəz və nəticədə itirmiş olsanız, bu zaman siz rəqabətə davam gətirməyə bilərsiniz. Yəni, tutalım ki, bu bizim günümüzə, bizim o bank sektorunun misalına gəlir şöyrdə. Banklar hamısı agresiv şəkildə kreditləşməyə həyata keçirirlər. Hansına da deyirsən ki, niyə agresiv kreditləşməyə həyata keçirmirsən? Deyir ki, mən onu eləməsəm, bazardan geri qalırlar. Yani bazar payını düşür. Müştəri bazar düşür. Gəlirlərdən məlum olaraq məsələri. Amma başa düşmürlər ki, sonra birdən bir gəlib o 10 il qazandıqlarını silib aparanda sonra yani, bazar payı da heç bir kömək edilir. Bazar payı heç bir kömək edilir. Bu competition məsələsi yani herding behavior deyilən davranış bəzi hallarda hedgingin lehinə və əleyhinə istifadə olunur. Sözsüz ki, hedge eləsəz, bütün hamı itirsəsiz qazansaz, bu öz-özlüyündə siz üçün faydalıdır. Amma ola bilər ki, o hedging eləsəz və hamı qazansaz sizə itirsəz, hedge sizə mənim kosta başa gəlsər, sizin gəlirlərinizə aşağı salsa, yekunda siz bazardan geri qala bilərsiniz, hətta rəqabətə davam gətirməyə bilərsiniz, belə bir şey olur. Amma ağıllı hec olunsa, məncə bu həmişə yaxşı fayda verə bilər. İndi nə yadına düşür? O, Azərbaycanda kredit bazarının boom dövründə bəzi banklar var idi ki, krediti zaminsiz hamı kredit verəndə 2 dənə zaminlə, 3 dənə zaminlə, girovla kredit verirlər və o qədər də çox məhsul satmırlar. Misal üçün, Ərman banklardan birini təmsil edir. Biz də orada. İçin banklardan o belə üstündür məhsul yaranlı olmaq. Bu siqanlı nəzərin əsas prioritet olur da daha az riskinin, daha az konflikt olmalarda bir sözü. Məsələn, arka tərəm var, o şey olur, seçim məsələsi var. Var bank ki, bank üçün qərarlı bankın biznes dəyəridir, var bank ki, bankın əsas məqsədi şəhər olur, istəyişən bank olsun. Düzdür, yəni burada o bankın o bazarıb getmə məsələsi var. Yəni, başqa var, yəni bank olur, sadəcə bank ki, yəni gəlir. Oturan bank sadəcə bank lazımdır, yəni bank var. Yəni, bir orada səhər gəlir. Düzdür, elə şeylər test edirəz gəlir, məsələn, dünya praktikasında. Tam olaraq, deyək ki, hec eləmək məqsədindən böyümürlər, yəni əsas edirlər. Və gözləntiləri olur, buna görə mənim vəziyyət formalaşan bir də. Amma big short-a baxsaq, orada görərsiniz ki, 2005-ci ildə o housing market, yəni mortgage bazarının çökəcəyini təxmin edən 1-2 nəfər, 3-4 nəfər. Bunlar housing bazarının əksinə bet edirlər, housing bazarının çökməsinə bet edirlər.
O ham olaraq gülür həmin dövrdə. Ki bəs belədir falanda. Ham o onları aldatdığını hesab edir. Elə bilir ki, var ham bunlardan, bunlar kesin yerindən. Bu olaraq müxtəlif məhsullar satılır. Ama 2007-ci ilə, 2008-ci ilə var. Məlum olur ki, vəziyyət nə yerlədir və həmin o adamlar oradan gəlirdən çıxırlar. Bu da olur. Ağıllı heç eləsə, ağıllı düşünüb bunu eləyə bilsəz və problemləri görə bilsəz, bax, anıdan tez onu görə bilsəz, onda bax, belə bir şey, belə bir vəziyyət olunca siz gəlirli çıxa bilərsiniz övrətdən. Heç eləmək siz üçün əvvəl iş olunur. Amma kitab yazıb, mən də bunu təzə kitab yazıb, yox, belə bir argument var. Kitabla bunu qeyd edib, biz də bununla tanış olmalıq ki, belə bir argument var ki, yəni, hamı hecəliyir, mən də edirəm, hamı eləmir, mən də eləmirəm. Tam olaraq razı olmasam da, belə bir view-nun, belə bir dünya görüşünün olduğunu qəbul edəməyik, buna tanış olmalıq. İndi hecin nəyə gətirib çıxarlar? Hecinin nəticəsini izah eləmək həmişə asan deyil. Xatırlayırsa, əvvəllər bir-iki dəfə demişəm sizə. Təsəvvür edin ki, hecələmişsiniz. Neft şirkəti olaraq razılaşmışsınız ki, neftin bir barəni 35 dollar və ya 30 dollardan satacaq. 3 aylıq müqavilələrimiz var. Təsadüfən nəsə oldu, nəsə baş verdi, gəldi, çıxdı ki, mart ayında neftin qiyməti qalxdı, oldu 45 dollar. Və siz bunu 30 dollara satırsınız. Niyə bazarına? Və bu zaman şirkətin rəhbərliyi çağırıb deyəcək ki, sən hara baxırdın, biz niyə görə hər barədə görə 15 dollar edirik? Yəni, niyə görə biz onu 45 dollara sata bilərdik, sənin elədiyin o hedginə görə biz onu 30 dollara satırıq? Heç kim ona deməyəcək ki, sağ ol, ola bilər neftin qiyməti 20 dollara düşərdir, yaxşı eləmirsən, hedg eləmirsən. Amma hamı çağırıb deyəcək ki, niyə görə belə oldu, niyə görə biz 15 dollar edirik? Bu standart klasik menecment problemidir. Menecment və risk menecment arasında, top menecment risk menecment arasında standart anlaşmalıdır. Həmişə bu olub, həmişə də olacaq. Hedging kosta başa gəlir. Hedging sığorta kimi düşünürlər. Sığorta hansısa bir kosta başa gəlir. Düzdür. Xüsusən də optionlarla bu birbaşa görülən kosta başa gəlir. Deyək ki, sığorta, tam sığorta edirsiniz, heç bir şey baş vermir ilərcində. Kimsə deyir ki, axmaqsan gedib bir şey, sığorta edirsiniz. Amma heç kim ona o biri tərəfə fikirləşmir ki, bu olsa, hansısa bir hadisə baş verirsə. Başqa bir kömək əldə edə bilməyəcəksiniz, bu lazımdır. Hətta bir dənə haşiyə çıxın. Bir dənə mikroekonomik, mikroekonomik iştahında bizə dərsdə keçirdilər ki, yəni magistri qoyunlarda. Hansısa bir telefonun qarantiyaya almaq əlverişli deyil. Argument nə yazdır? Yazıb ki, telefonun qiyməti 100 dollardır, misal üçün. Telefonun üstündə qarantiya üçün 5 dollar pul qoyurlar. Qarantiya ilə satı olacaq sizə. Qarantiya altında satılarsa 105 dollar altında satılır. Bir il qarantiya verirsək, 105 dollara satılır. Amma bir telefonların cənin 1% xarab çıxır. Yəni, telefonun xarab çıxmaq ehtimalı 1%. Bütün iqtisadi nəzəriyyələr onun üzərində qurulub ki, expected utility, expected nədir, expected cost nədirsə, o tip bir fikirlər. Fikirləşməlisən ki, ya da bu telefonun cəni 1% qarab çıxmağı ehtimalı olar və mən o 1% o 5% qarşılığında 6 o 5 dolar 5% deyilir, 100 dolar 5% deyilir. Faktiki olaraq o qarantiyanı verən şirkət oradan gəlir əlindir. Yəni telefonlardan 100 dənəsindən 1-i qarab çıxırsa bu adam 100 dənəsindən 5-inə görə əlindən qalır və bir dənəsə qarab çıxanda onun pulunu ödüyür, onu geri qaytarır, amma 5 dənəni, 4 dənəsi qalır onun üstündə. Buna görə deyirlər ki, qarantiyalı telefon almayın. Çox axmaq arzuməkdir. Həddindən artıq axmaq arzuməkdir. Çünki
Mən 100 dənə telefon almıram ki, onun biri xarab çıxsın və mən belə deyək, buna görə 99 işləsin biri xarab çıxsın mənim. Mən bir dənə telefon alıram. Ya bir dənə ev alıram, bir dənə maşın alıram. Mənim o qədər o qədər havadanlar yoxdur. O qədər havadanlar ehtiyacım da yoxdur. Və mənim üçün o bir dənə mən o 1%-in içində düşsəm mən o 100 manın hamısını itirəcəm. Bütün telefonu itirmiş olacaq. Ona görə mənə 5 dolara əvvəldən verib onu qarantiyaya götürmək daha əlverişlidir. Nəinki o 1 dolar fikirləşib, 1% fikirləşib onu qarantiyasız götürmək. Buradan belə bir anlayış çıxır. Fərdlər riski pul edə bilmirlər, toplaya bilmirlər. Riski ancaq hansısa bir mərkəzləşmiş qurum pul edə bilir. Pul, bilirsiniz nədir bu? Görməcə sözü var və ingilisində pul. P-O-O-L. Pul eləmək bir yerə yığmaq deməkdir. Görməcəyə yığmaq deməkdir. Fərdlər bunu görməcəyə yığa bilmirlər. Fərdlər bunu bir yerə toplaya bilmirlər. Bunu ancaq böyük bir qurum olmalıdır. Hansı ki bunu bir yerə yığa bilər, tənzimləyə bilər. Sözsüz ki, hansısa bir dövlət qurumu bunu edə bilər və burada elə bir qiymət mexanizmi formalaşdıra bilər ki, ədalətli olsun. Misal üçün, demək 1% telefon xarab çıxır. Qarantiyanın telefonu 105 manata yox, 101 manata satır. Vaxt deyək, xərcləri nəzərə alır, 102 manata satır. Ədalətli qiymət qoyur. Yəni, gəlir götürmür orada. Sadəcə insanların rifahını təmin edir, insanların rahatlığını təmin edir. Bax, bunu eləyə bilər. Amma ancaq mərkəzləşmiş bu eləyə bilər. Fərdi qaydada biz heçdən qaçmamalı. Əgər fərdi müştəriyizə tək diversifikasiya etmək imkanımız yoxdursa, tək bir məhsul, tək sayda məhsul, az sayda məhsul istifadə ediriksə, bu zaman biz üçün heç eləmək önəmlidir. Kostu nə olursa olsun, nə olursa olsun desək bəlkə düz olmaz, amma reasonable, ağıllı kost çərçivəsində bunu bizim heç eləməyimiz əlverişlidir, lazımdır. Düşünərək bunu heç eləməyimiz lazımdır. Həmişə hansısa bir işə başlayanda o işi necə qurtaracağını düşünməlisən. Ya bir dənə Facebookda şəkil qoymuşdular qabaq. Bir nəfər balaca bir otağı kraskalayır ki, başından qapının ağzından kraskalaya gedir. Axırda qalır orada kürtəcən yerdə az göstərir, qalır orada. İşə başlayanda birinci oradan çıxış yolunu görməlisiniz. Yəni, harasa gedəndə görməlisiniz ki, buradan necə çıxacaq. Bunun çıxışı nədir? Risk menecmentin fəlsəfəsi qurulmalıdır. Təəssüf ki, bu deyil. Bir çox yerlərdə bu deyil. Hətta inkişaf eləmiş ölkələrin məşhur banklarında belə bu belə deyil. Sadəcə məsuliyyətsizlik var, carelessness var, gəlirə qaçmaq var, mənfəətlərə qaçmaq var. Və belə deyim də, Azərbaycan bankları o greedy olmaqda heç də öbür banklardan geri qalmırlar. Üstəlik verəyim, o biri banklar da Azərbaycan banklarından geri qalmırlar. Hamı soyuqdur. Hansısa pul varsa və regulation, nizamlanma azdırsa və məsulların xarakterini başa düşənən azdırsa, həmişə də problem olacaq. Çalışmaq lazımdır ki, heç eləyək. Mənim tövsiyəm budur ki, heç eləyək. Amma buradakı argumentləri gördük, baxdıq ki, görək nə argumentlər var, niyə görə heç eləməyi düşünürlər, niyə görə heç eləməyi düşünürlər. Və kimlə fikirləşir, bununla tanış olun. İndi gəlin bir başqa bir mövzuya gələk. Bağlar yazına gəlir, basis deyilən bir şey görmüşdük testlərin içərisində. Basis sözünü görmüşdük, yazına gəlir. Derivative bazarında, hətta belə deyil, futures bazarında ən böyük risklərdən biri basis risk deyilən bir riskdir. Gəlin görə, basis risk nədir? Dünyada basis belə təyin olunur. Hansısa bir periodda, basis deyək ki, spot qiyməti ilə futures qiyməti arasındakı fərqə basis deyilir. T periodunda deyək, spot qiyməti ondan hansısa bir, bunun məhçur üçün burada qeyd edəməmkəm də, yəni bu
belə bir şey yarada T yani T'dən T'ye kadar aktiv olan feature. Və bu qiymətlər arasındakı fərqə basis deyirlər. Basis risk basisin dəyişməsindən gəlir. Gəlin birinci bayaq elədiyimiz misalda qabağımıza çıxan bir case-ə baxaq. Yazır ya biz deyir ki, hətta bizim spot qiymətimiz constant olsa belə spotla futures arasındakı convergence-ə görə spotla futures arasında olan fərq azalacaq. Maturity-yə çatdıqca bizdə bunun arasındakı fərq azalmağa başlayacaq. Amma basis risk təkcə bundan yaranır, təkcə maturity-dən yaranır. Ümumiyyətlə basis bu fərq niyə görür? Gəlin bir dənə misala baxaq, ardıcan səbəblərini göstərməyə çalışaq. Deyək ki, siz bugün 6 aylıq futures müqaviləsinə daxil olursunuz. Bu tarixdə bizə spot qiyməti bərabərdir 30-a. Futures müqaviləsi F0 0.5 yəni 0-dan 0.5 aydan 0.5-i yazmıyorlar əvvəlcən. Müxtəlif formada qeyd edirlər, amma kitabda bugünə olan futures qiymətini belə yazırdan, misal üçün bu olsun yanvar, bu olsun iyul, düzdür. Yazır, iyul futures müqaviləsinin qiyməti F0. Biz artıq başa düşürük ki, iyulda məkür çoğalanmıyor. F0 bərabər olsun deyək, $32. Okey? Futures müqaviləsinin qiyməti böyük. Deyək, gəldik çatdıq bura. Hansısa bir periodda. Biz close-out eləmək istəyirik. Bu zaman spot qiyməti bərabər ilə $25. Futures müqaviləsinin qiyməti, yəni EU kontraktının, artıq buna az vaxt qalır. EU kontraktının futures müqaviləsinin qiyməti olsun ki, $26. Demək, burada biz üçün nə problem yaranır? Bazarda qiymət $30 olanda, yəni spot qiymət $30 olanda, biz futures müqaviləsinə giririk ki, təxminən $30 biz bu məhsulu deyək ki, satar deyək, deyək ki, short eləmişik. Okay? Short futures kontraktı bağlamışıq. $30 bunu satar deyək, təxminən $30 boşa gəlsin. Və futures müqaviləsinə daxil oluruqsa, böyük əksəriyyət hallarda bizdə demək, bu müqavilə, futures müqaviləsi maturity-yə çatmamış, delivery-yə gedib çatmamış, close-out olacaq. Bizdə ki, çox hallarda bu close-out elə deyil. İndi mən bunu $32 burada satıram futures-ni. Tam mənə bax, bu, heç bu period üçün lazım idi deyə, bu tarixdə mən məhsulunu satmağa çalışacağım. Gəlirik bu perioda. Bu periodda mən demək, $32 short elədiyim şeyə görə, futures müqaviləsinə görə düşüb olub 26, düzdür. Buna görə mən $6 qazanmış olaraq. Niyə görə? Mən satmışam, $32 satmağa razılaşmışam, short eləmişəm. Və bazarda qiymət 2.26. İndi bazarda neçə olmasından asılı olmayaraq, mən $32 bunu short edəcəm. Daily settlement plana nəzərdə tutur ki, hər gün bazarda futures-in qiyməti nədir, həmin futures-in müqayəsinin qiyməti nədirsə, ona görə sizin margin-i kanata mənə görə vəsait qalqı olur və çıxır. Okay? Demək, mən buradan $6 qazanmış oldum. Düzdür? Futures müqaviləmi close-out elədim, $6 margin account-dan əlavə $6 götürdüm, düzdür. İndi qaldı mənim məhsulu satmağım. Məhsulu çıxardıram bazara, spot qiyməti $25 və mən bu məhsulu $25 satıram. Əslində, mən məhsulu $30 satmağa çalışmışdım. Amma mən məhsulu faktiki $31 satmış oldum. Okay? $25 mən buradan götürdüm. Məhsul real spot bazarında məhsul satmalı. $6 da hec elədiyimə görə futures müqaviləsindən gəlir əldə edəm. Futures-dan forward-ın əsas fərqi də bundan ibarət. Forward-da bir müqavilə qiyməti var. Həmin qiymətə çıxarıb satırsınız. Və salam. Amma
futures'da müqaviləni close out edirsiniz. Spotman fərqə yox ha. Futures'un həmin tarixdəki öz qiymətinə görə o margin account'ınıza müəyyən qədər pul daxil olur və ya çıxır. Və sonra siz mənfəəli məhsulu deyək ki, bazarda satırsınız. O ikisinin cəmi sizin, belə deyək, payoff'ınızı göstərir. Fakt ki, sizin qazandığınız olur. Demək, ST plus F0 minus FT. Düzdür? Bu, bu qazancımız bu 6 dolar F0 çıxılsın FT. Düzdür? Bağladığımız qiymətlə, müqavilə girdiyimiz qiymətlə, müqaviləni ləğvələdiyimiz qiymət arasındakı fərqdir. Düzdür? Bu, bu qazancımızdır. ST-dəki bazarda satdığımız qiymət. Bunu biraz dəyişsək, yerin. Bir bazı re-arrange eləsək, yək. Bu bizdə yazıla bilər F0 üstə gəlsin ST-FT düzdür. Və ya bu da bərabərdir F0 üstə gəlsin basis T. Okay? Basis nəyidir? ST-FT düzdür. Elə bilirəm ki, faktiki bizim məhsul satdığımız qiymət futures bazarının qiyməti üstə gəlsin basis kimi təyin olunur. Okay? Burada biz bazisin bizim xeyrimizə işləməyini gördük. Burada bazis biz üçün faydalı oldu. Əslində, bazisin dəyişməsi bizə gəlir gəlir. Amma indi belə bir şey təsəvvür edin. Deyək ki, qiymət 23 dollardır. Deyək, bu futures qiymətdə 26 dollardır. Belə bir şey baş verə bilər də, hansısa bir səbəbdən bu baş verə bilər. Səbəblərinə bir baxacaq, bazisi niyə dəyişir? Əslində, buna baxanda məhsul deyəcəkdirsə bu azalmalıdır. Bazis azalmalıdır bizim üçün. Düzdür, bu contango da bizə xeyirdir, amma backwardation da bəlkə xeyir deyil. Baxsaz, onu görəcəksiniz. Amma bazis başqa cürdə dəyişə bilər. Əslində, belə bir formada da dəyişə bilər. Axırda düzdür, gəlib convergence olur güya. Müəyyən qədər nəzəri olaraq ən azından convergence olmalıdır. Amma bazis halətən volatil ola bilir, bazis fərqli ola bilir. İkinci hal, baxdığımız hal 23 dollar olsa, mən artıq burada qazandığım olur. Nə aldım? F0 32 daha doğrusu əldə elədiyim gəlir olur. 32 görürsünüz. Üstə gəlsin ST çıxılsın FT. ST-miz 23-dür, FT-miz də 26-dır. Mənfi 3. Düzdür? Fərq mənfi 3 verir. Oldu 29 dollar. Bu dəfə bazis bizim xeyrimizə dəyişmir. Bu dəfə bazis bizim əksimizə dəyişir. Okay? Bu bazis riskdir. Basis risk. Bazisin əlverişli olmayan formada dəyişməsi bizə ziyan gətirir və dəyişmə potensialı bizdə basis risk adlanır. Okay? Əslində, basis riskin ölçüsü basisin standart deviation-dir. Yəni, basis ki var, onun tarixi datasını toplayıb standart deviation-a baxacaq. Əslində, basis riskin ölçüsü bunun standart deviation-dir. Okay? Bizə göstərir ki, basis risk nə dərəcədə? Yəni, çox ola bilir, az ola bilir və s. Standart nə qədər kənarlaşır? Yəni, spotla forward arasındakı fərq standart nə qədər ola bilir? Və o, bizdə basis risk. Basis riskin daha doğrusu ölçüsü. Yaxşı, basis risk nəyədən yaranır? 3-4 dənə burada səbəb var. Birincisi ondan ibarətdir ki, birinci səbəbimiz ondan ibarətdir. Ola bilər ki, biz hansısa bir konkret məhsul hecə demək istəyirik, amma onun üçün futures instrumenti yoxdur. Birbaşa onu hecə eləyəcək futures instrumenti yoxdur. Və forward-da bağlaya bilmir, kiçik şirkətdir, misal üçün. Forward-da, forward müqaviləsində izləyə rahat ola bilmir, birbaşa forward apara bilmir. Nəsə bir şey var, nəsə problem var. Okay? Futures istifadə eləmək, tutalım ki, biz kerosin istifadə edirik, yəni təyyarə yanacağı istifadə edirik, yəni nəsə istifadə edirik.
fəaliyyət. Tam azal. Azal fəaliyyətində təyyarə yanacağı istifadə edir. Və təyyarə yanacağını hec eləyəcək bir başa futures instrument yoxdur. Jet fuel üçün halıdır. Konkret bir futures instrumenti yoxdur. Məncə yoxdur. Bildiyim qədər yoxdur. Biz ne eləməliyik? Ya kerasimlə, kerasim deyək ki, kerasim tərkibli bir şeydir. Demək, biz crude oil-la hamletlə bunu hec eləməyə cəhd eləyə bilərik. Necə hec eləyəcəyi, hansı həcmdə hec eləyəcəyi, biraz da ona baxacaq, buna görə cross hec. Amma bir məhsulu başqa, biraz oxşar, amma başqa məhsulla hec eləmək, özü-özlüyündə bazı riski yarada bilər. Çünki bu əmtələrin istehsalında müxtəlif amillər rol oynaya bilir və bu amillərin dəyişməsi fərqli ola bilər. Yəni, birinə təsir edən amil dəyişə bilər, amma o birinə təsir edəməz. Nəticədə aralarında basis risk yarana bilər. Yəni, biz jet fuel-u hec eləmək istəyiriksə, jet fuel-un stock, spot price ilə crude oil futures qiyməti arasındakı fərq oynaya bilər, dəyişə bilər. Bu bizim basis riski yaranmasının birinci səbəbidir. Və bunu yazıram. Adını qoyam cross hedging. Yəni bir məhsulun digəri ilə hec olunması. İkinci bizim səbəbimiz demək, hecin tarixi ilə bağlı ola bilər. Çox hallarda olur ki, insanlar hansısa bir məhsula tələbatın nə vaxt olacağını, hansı dəqiq olaraq hansı tarixdə olacağını bilmirlər. Elə forward müqavilələrinin bəzi hallarda bağlanmamasının səbəbi də budur. Yəni, konkret hansı tarixdə məhsula ehtiyacımız olacağını bilmirik. Yəni, bilmirik ki, yanvarda bizə ehtiyac olacaq, fevralda, yoxsa dekabrda. Müəyyən qədər qeyri-dəqiqli ola bilir. Ayrıca bunu bunu tənzimləmək üçün çalışırlar o təxmini gözlərindən baxan bir ay, iki ay sonraya aid olan bir futures müqaviləsindən hecələsinlər. Yəni, heç tez tutarmasınlar, gec tutarsın. O gözlərindən doğrudan biraz gec tutarsın, biraz tənzimləyə bilsinlər onu. Amma bu özü-özlüyündə uncertainty yaradır, qeyri-məyənliyin yaradır. Qeyri-məyənliyin də yaranması əslində bizim o bayaqçı qrafikimizə baxsaq, o qrafikimizdə baxsaq, hətta düz xət olduğunda belə sadəcə zamanın belə deyək, bax, maturity-yə gəlib çatmadan hecin bağlanması, zaman çatmamış hecin bağlanması özü-özlüyündə bunların arasında mənim bir fərq yarada bilir. Yəni, basis riskin bir səbəbi budur. Zaman dəqiq deyil, burada və ya burada və ya burada müqavilənin yekunlaşdırılması bizdə müxtəlif basislər yarada bilir. Müxtəlif basis formu oluşanır. Okay? Bu da bizim basis riskin yaranmasının digər bir səbəbi. Eyni zamanda bizim futures müqaviləsi vaxtından əvvəl bağlana bilir. Yəni, buna oxşar bir argumentdi. Yəni, exact date məsələsində oxşar bir argumentdi. Və futures müqaviləsi biraz vaxtından əvvəl bağlamağa məcbur olanda biz orada yenə də spotla forward futures arasında müəyyən qədər fərqin yaranmasına gətirib çıxara bilirik. Bu da bizdə basisin dəyişməsinə, basisin deyək ki, formalaşmasına gətirib çıxara bilir. Bunu da necə qeyd edeyim? Qozal. Vaxtından əvvəl şeyin bağlanması. Demək, müqavilənin yekunlaşdırılması. Okay. Bu qədər. Bu basis riskin yaranmasının əsas səbəbi bundan ibarət. Biz basis riski bu formada nələrə alırıq? Basis risklə bağlı müəyyən məsələlərə baxacaq, müəyyən məsələlər sonradan qabağımıza çıxacaq. Amma gəlin görək, bu basis riski necə tənzimləmək olar, necə eləmək olar ki, biz basis risklə
az rastlaşan və rastlaşdığımız basic sistemin təsiri biz üçün alır. Bunun üçün optimal hedge ratio deyilən bir şey istifadə olunur. Hər xatırlayırsa bizim o statistikinə bağlı ilk dərslərimiz var da optimal hedge ratio deyən bir şey var idi, çıxırdığına bağlı. Amma biz onun üzərinə getmədik, ümumiyyətlə müzakirə eləmədik. Mən dedim ki, buna izmari dərsimiz olacaq. Ona görə bunu nəzərdən keçirmədik. Gəlin, indi artıq bunu uzun nəzərdən keçirməyə başlayaq. Deməli, optimal hedge ratio nədir? Optimal hedge ratio elə bir hedge ratio-dur ki, həmin ratio-da bizim basisin basis ən kiçik olacaq. Ən kiçik spot-la futures qiyməti arasında fərq var, orta fərq olacaq. Bunu necə edirlər? Birinci mələyyatda saxlamaq lazımdır ki, optimal hedge ratio cross hedge üçün hesablanır. Yəni, birbaşa hedge olanda, birbaşa hedge eləmək mümkün olanda biz optimal hedge ratio hesablanırıq. Əgər deyək ki, məhsulu özü ilə crude oil satdırırsan, crude oil həmin futures ilə hedge edirsən, misal üçün, belə deyirək, məhsulumuz brand isə, brand məhsul isə, brand futures ilə bunu hedge edirsən, o zaman da optimal hedge ratio 1-in deyilədir. Əgər biz 1 barrel nə satacaqsan, həmsi gələcə ilə, elə futures ilə də 1 barrel satmalıdır. Yəni, optimal bu. Yox, əgər aralarda fərq varsa, cross hedge edilirsə, cross hedge eləməyə məcbur olsa, bu zaman biz optimal hedge ratio-nu hesab olmağa məcbur. Optimal hedge ratio-nu hesab olmaq üçün belə bir şey lazımdır. Birinci, biz spot qiymətinin dəyişməsi sırasını və futures qiymətinin dəyişməsi sırasını formalaşdırmalıyıq. Hətta belə deyim, birinci biz müəyyənləşdirməliyik ki, bizi üçün ən uyğun məhsul, bunu hedge eləmək üçün ən uyğun məhsul hansı olar? Misal üçün, jet fuel nəyilə məcədir? Onlar bəzi hallarda üçün yerə seçim imkanımız olmasın, bir dənə məhsul olsun. Onlar bəzi bir neçə dənə məhsul olsun, bunun içərisindən seçməyə məhsul olur. Deyək ki, jet fuel nəyilə, qazolinlə hedge eləyək, benzinlə hedge eləyək, yoxsa deyək ki, crude oil ilə, yəni ham neftlə hedge eləyək, hansına hedge eləyək? Belə fikirlər ola bilər, belə məsələlər ola bilər. Ən uyğunlu sözü biznes sahəsinin spesifikasından asılıdır, görəcəklər işlən asılıdır, bəlkə də texniki olaraq istehsalın nədən necə təşkil olmasından asılıdır. Bu da çox şey dəyişə bilər. Misal üçün, elə ola bilər ki, bizə biri əlverişidir, biri əlverişidir və s. çox şey dəyişə bilər. Deyək ki, biz qərara gəldik ki, jet fuel-u crude oil-la hedge edirik. Okay? Birinci, biz bunların tarixi datasını yığmalıyıq. Deyək ki, jet fuel bizdə əsas lazım olan məhsuldur. Biz bunu almaq istəyirik, düzdür. Yəni, biz aviasiya şirkəti isə bizə jet fuel-u, deyək ki, ucuz vaxtdır, misal üçün, düzdür. İndidən bizə bunu ucuz qiymət alıb, stop eləmək daha sərfi. Stop eləmək deyək, futures müqaviləsində girib, burada hedge edirik. Qiymətlərimizi və hərcimizi aşağı salmaq daha sərf edir, mənimki gözləmək, düzdür. Jet fuel-u deyə hedge eləmək istəyirik və biz bunu tam crude oil-la hedge eləmək istəyirik. Crude oil. Jet fuel bizim üçün spot olacaq. Jet fuel-un qiyməti bizim üçün spot qiyməti olacaq. Crude oil-un qiyməti bizim üçün futures qiyməti olacaq. Okay? Demək, birinci biz bunların tarixi datasını toplamalıyıq. Topladıq, misal üçün. T-1, T-2 və s. Müxtəlif periodlarda bunların qiymətlərini topladıq. Okay? Sonra biz bu iki göstəricinin bir gündən o biri günə dəyişməsini hesablamalıyıq. Change-ini hesablamalıyıq. Okay? Yəni ki, delta S və delta F kimi iki dənə göstərici hesablamalıyıq. Bunu da hesablama qaydasını yəqin ki, bilirsiniz, amma yəni də yazaraq bir də gör. Misal üçün, deyək bu 5-dir, bu 4.5-dir, bu 4.8-dir və s. Delta S bizdə T-dən T-1-i, T-1-dən T-2-ni və s. belə çıxmamla alacaq. Misal üçün, delta S sırası delta S, delta F sırası, 2 dən sıramız var deyək ki,
yəni T, T-1, T-2. Artıq delta S sırası bizdə olacaq, məsələn, 5 çıxılsın, 4 olma 5 edir. Sonunda 5. T-1-də olacaq, T-1 çıxılsın, T-2 üzvü. Mənfi 0 tam olmaq üçün. Və s. Eyni qayda bu birini. Bir növ change deyilən göstərdiyində, dəyişmə deyilən göstərdiyində zaman sırasını yaratmaq lazımdır. Change-in time series-ini yaratmaq lazımdır. Ondan sonra bu iki göstərici arasında, delta S ilə delta F arasındakı correlation coefficient-i tapmaq lazımdır. Buna yazaq, bunun adını qoyaq rho S F. Əslində, rho delta S delta F-dir. Sadəcə, rho S F kimi yazdım, biraz qısa olmaq üçün. Və sonra da bunların hər birinin, yəni delta S-in, delta F-in standart deviation-ini hesablamaq lazımdır. Sigma delta S və sigma S, sigma delta F və sigma F. Mən bundan sonraki yazılarımda deltaları yığışdıracam, amma hesab edin ki, bu elə deltadır. Burada ayrıca deltadan söhbət edir. Okay? Optimal hedge ratio o ratio-dur ki, onu qoyaq, H star bərabərdir. Deməli, rho vurulsun. Sigma S bölmüş sigma F. Bu bizdə iki dənə əsas arasında hedge edən zaman istifadə olunan optimal hedge ratio. Okay. Bunu necə istifadə edirlər, buna da gələcək. Bunu görürsünüz, burada bir star qoymuşam. Konvensiyanı pozmayaraq. Yəni bu optimal variantı ifadə edildiyi üçün bura bir star işarəsi atılır. Bu cross-hedging-i, yəni bir məhsulun o birini hedge eləməyi necə həyata keçirirlər, yarımlamaq. Tutalım ki, sizin yəni, jet fuel-a ehtiyacınız olacaq. Biz burada müəyyənləşdirməliyik ki, bizim volumumuz nə? Tutalım ki, bunu da hesabladıq, gəldi çıxdı 0.19. Belə bir hedge ratio tapdıq. Okay? Deyək, sizin 1 milyon barrel jet fuel-a ehtiyacımız olacaq. Okay? Bizim bu qədər jet fuel istifadə eləməyimizə ehtiyac var. Və biz bunu crude oil-a hedge eləmək istəyirik. Bunu hedge eləyəndə götürürlər daha doğrusu burada tapmaq lazımdır ki, görə bizə neçə dənə crude oil kontrakt alaq ki, 1 milyon barrel jet fuel-u biz hedge eləmiş olaq. Götürürlər belə bir hedging düsturu istifadə edilər. Number of contracts, number yazıram bura, bərabərdir. Value portfolio, o bizə value portfolio-dur. Daha doğrusu volume portfolio, hedging. Volume portfolio bölünsün, demək, volume contract, bir kontraktın həcmi, vurulsun hedge ratio. Bəlkə mən bunu burada yazsaydım daha düzgün olardı, amma riyazi olaraq heç bir dəyişmək, nəticədə heç bir dəyişiklik yox. Baxa görə bu necə olur? Misal üçün, mən bunu hedge eləmək istəsəm, number of contracts məndə bərabər olacaq 1 milyon. Çünki mən 1 milyon barrel jet fuel-a ehtiyacım var. Bölünsün, bir dənə kontraktın həcmi. Bir dənə crude oil kontraktına nə qədər, neçə barrel neft daxildir? 1000 barrel neft daxildir demişdik, düzdür. Bölürük bunu 1000-ə. Bunu vururuq H. H star. 0.9-a. Bu verəcək bizə 900. Okay, rəqəmləri seçmişəm ki, tam dəqiq rəqəmləri. Amma kəsir rəqəm alınanda bunu yuvarlaşdırır, yuvarlaşdırıb birini istifadə edə bilərsiniz. Sarı yaxında da yuvarlaşdırır. Buradan belə çıxır ki, mən 1 milyon barrel jet fuel-u futures bazarında hedge eləmək istəyirəmsə və bu üçün mən crude oil futures istifadə edirəmsə, bu zaman mənə 1 milyon barrelə qarşılıq 900 dənə crude oil kontrakt almaq lazımdır, long eləmək lazımdır. Long bizim işin xarakterinə gəlir. Almalıydı. Long short məsələsini qoyaraq, amma 9 dənə kontraktda trade eləmək lazımdır ki, biz burada öz exposure-ımızı hedge eləyə bilək. Okay? Və cross hedging belə işdir. Cross hedging formasıdır. Burada bir dənə də məsələ var.
Biz burada görürsünüz volume ile hecelenmiş oldu. Biz ancak bunun volume istifadə eləməklə tapdıq. Yer yapışan bunun adına deyirlər optimal number of contracts. Bu H is the optimal hedge ratio idi. Bu tapdığımız volume ilə optimal number of contracts var. Bu optimal number of contracts almış olsa, bu qədər contract biz istifadə eləmiş olsa, bizim hedge ilə bizim real spot arasındakı fərq, yəni oradan o basisdən itirə biləcəyimiz minimum olacaq. Yəni basisin bizə təsiri minimum olacaq. İndi digər versiya, bunun başqa bir formalı eləmək olar. Volume-dan yox, dəyəri nəzərə almaqla eləmək olar. Ona deyilər trailing metric. Qoyun yazım onu. Trailing the hedge. Tailing the hedge nədir? Tailing the hedge bu dəfə qiymətlərin də nəzərə alınmasını nəzərə tutur. Optimal hedge ratio, optimal number of contracts. Bizdə bərabər idi. Bunu əvvəldə yazıram artıq. H star vurulsun volume portfolio vurulsun volume ya da futures ya da futures'ın həcmi. Amma siz bunların hər birini qiymətinə də vursanız, misal üçün mən portfolio-nu spot-a vursam, spot qiymətinə, bunu da futures qiymətinə vursam, mən artıq həcmdən yox, dəyər ilə, yəni dollar dəyəri ilə, yəni valyuta dəyəri ilə həcmləndik olur. Buna deyər tailing the hedge. Bu da bir yanaşmalı, bu da bir strategiyadır. Bunu istifadə etmək bəlkə əzaları daha okay. Bizim hedge ratio-muz bu formada təyin edilir. Bu qədər. İndi gəlin biz bir başqa bir şey də öyrənək. Deməli bu dediyimiz hedge, bu dediyimiz formada hedge eləmək bir qayda olaraq commodity bazarına da applicable olur. Commodity futures bazarına da aktual olur. Əmtəni futuresin bazarına alıb satmışsa bu halda bu bazarına daxil olur. Amma bəzən olur ki biz məcburiyyət qarşısında stock bazarında da, sən bazarında da hecələməli olur. Okay? Sən bazarında necə hecələr? Sən bazarında adətən indekslərin cross hecələr. Yəni belə deyək, sən bazarında ya direct hecələyirsiniz, bir başa həmin o sən üzərində futures alış edə satırsınız. Yəni ki, deyək, siz ümumi bazardakı dəyişikliklərə görə, sistemik riskə görə həmin hecələmək istəyirsiniz, məsələ bir hecələ keçirmək istəyirsiniz. Bu zaman indeks istifadə eləməyənə hecələyirlər. İndeks futures nədir? İndeks futures olur. Məsəl üçün, S&P 500 indeksi var. Hansı ki 500 dənə ən iri şirkətin sənədlərinin orta qiymətini göstərir. Tam orta deyil, tam orta 19-cu əsrin axırında 20 nəzərində. Ondan sonra bölünmələr, zatlar, stock divisionlar, zatlar baş verəndən sonra biraz ona uyğunlaşdırılır. Amma mahiyyət sənədlərinin orta qiyməti. 500 dənə ən iri şirkətin sənədlərinin orta qiyməti. Okay? Demək, hedge necə edir? Və futures müqaviləsi necə bağlanır? Futures müqaviləsi, həmin o indeks futures müqaviləsi adətən 250 vurulsun indeks kimi dəyərləndirilir. Okay? Deyək ki, siz 250 vurulsun indeksi götürmüşsünüz, deyək 16.000 16.000 fix verəmsiniz. 16.000 qiyməti ilə siz futures müqaviləsinə daxil olunursunuz. Amma necə ki, biz qızılın unsiyasının qiymətini yazırdıq, amma yazırdıq ki, bir kontrakt 100 unsiyadan ibarətdir. Yəni ki, bu kontrakt da 250 indeksdən ibarətdir, belə fikirlər. 250 dəfə bütün gəlirimiz, xərcimiz artır və ya azalır.
Gedirik deyək, bu proyekte başladım, burada 16.000'dan razılaşdıq, gəldik çıxırıq, deyək ki, long contract imzalamışıq, long futures. İndeks qalqı oldu 16.020, belə bir qiymətə qalqı oldu indeks. Okay? Bu zaman baxırlar, yəni adi qayda, adi futuresda necə gəlir, fərq qiymətləndirirsə baxırlar. Deyək ki, biz 16.000'dan long verəmişik, almışıq, indi qiymət qalqı oldu 16.020. 20 dolar biz buradan kazanmış olduq bir indeksine göre. Ve bunu da 250'ye vururlar. 250'ye vurulsun 20. Bize verir 5000 dolar kazanır. Okay? Sözsüz gibi margin account da gündelik dəyişir, dəyişmeler getirip buna çıxarır. Yani geçen olarak biz 5000 dolar kazanmış olduk. Ve sonunda da bu kazan, bu sözsüz gibi dediğim gibi deliver olabilmez indeksin. Ama bu kazanç, yekunda olan kazanç cash settlement kimi mesela varsa tam olarak settle olur, müqavilə sona çatdırılır, bu bağlanır. Okay? Yaxşı, indeksle necə hedge edir? İndeksle hansı formada hedge edir? İndeksle hedge eləmək üçün biz gəlin bir dənə bayağı baxdığımızda optimal hedge ratio-nə nələrə keçirir, ona bir dənə baxaq. Sonra biz gəlib bunu bir dənə müzakirə edək. Optimal hedge ratio nə idi? Optimal hedge ratio H star beraber idi. Rho vurulsun sigma spot bölmüş sigma futures. Düzdür. Böyle bir formada biz bunu təyin eləmişdik. Deltaları yığışdırdığımdan araqda yazmadım burada. Gəlin belə bir şey eləyək. Bunun həm məxrəcini, həm sürətini sigma futures'a vuraq. Bizden ancaq Rho vurulsun sigma spot vurulsun sigma futures bölmüş sigma futures'ın kvadratı. Düzdür. Və biraz da tərəfə geçsək. Bu olur covariance delta s delta e. Düzdür. Rho vurulsun sigma Rho x y vurulsun sigma x vurulsun sigma covariance. Düzdür. Bu da olur variance sigma f. Düzdür. Sigma yox, sigma neydi? Delta F. Demek covariance delta S delta F, variance delta F. Düzdür. İndi yanınıza salam. Simple regression'ın slope coefficient'i necə təyin olunurdu? Covariance X'e göre bölünmüş variance X. Düzdür. Elə bilin ki, mən götürüm delta S'i delta F üzərində regress eləsəm, yazsam ki verdi. A üstə gəlsin B olsun delta F üstə gəlsin U mənim alım olub beta ya, faktik olaraq bizim bu optimal hedge ratio bərabər olmuşum burada. Okay? Bir yol budur. Əslində biz bunu çıxarmışdıq. Bunu elə buna gətirib çıxarmışdıq bir dəfə misalları. Bir yol budur ki regression quraq delta S ilə delta F arasında. Regression coefficient'imiz neye gelip çıksa, Rho'ya böyle beta'nın B'ye beraber olsa biz bunu optimal hedge ratio için geldi dedik. Eyni şeyi demek stok pazarına da tətbiq edirlər. Eyni qaydanı stok pazarına tətbiq edirlər. Sadece stok pazarına tətbiq edəndə bunun adı dəyişir olur. Ve bütün bu hedge ratio'nun adını dəyişir edirlər beta. Əmin şeydir, həmin B'dir. Sadece adım dəyişir qoyulabilir. Necə edirlər? Götürürlər stok bazarındakı stok return'ı, stokun gəlirini, indeksin return'ı üzərində regress edirlər. Okay? Bunun adı olur Capital Asset Pricing Model. Bunu biz ayrıca keçəcəyik. Bunu ayrıca bir dərsimiz olacaq. Ama bir beta səhmin bazara nəzərən həssaslığını göstərən bir indeks göstərir. Beta 1-ə bərabər olanda bizim səhm bazarla eyni riskliyə malik olan bir səhm. Yəni bazarda nəsə sistemik bir şey baş versə, sistemik itki və ya qazanc olsa, bizim səhmdə də eyni dərəcədə itki və ya qazanc olur. Beta 1-dən yuxarı olsa, bizim səhmimiz bazara daha həssasdır. Yəni bazarda zaman 1 dolar. İndi deyək ki, betamız 2'dir. Belə fikirləşində. Bazarda
daha 1 dolar yani bir birden daha çok temiz olacak. 2 dolar temiz ya biraz az değil gerçekten ama birden daha çok temiz olacak. Eğer beta 1'den küçüldüyse ben burada mütləq qiymətindən danışıram, mən sizin müsbətini qoyuram bir arada. Əgər mütləq qiyməti 0-dan 1 arasındansa, bu zaman bazarda daha az həssasdır, yəni bazardakı dəyişikliklərə az reaksiya verir. Okay? Bu da bizim hedgedə istifadə olur. Yəni hedge eləyəndə, bunu hesablayırıq. Bilmem, səhmin returnu ilə indeksin returnu arasında bir əlaqə qururuq. Bu betanı tapırıq. Və həmin betadan istifadə eləməklə biz hedge ratio-nu, hedge-i həyata keçirəcəyik. Və burada da nə çıxır ortaya? Demək, tutalım ki, bizim stock portfolio-nun dəyəri, burada oca value-dan söhbət gedəcək. Peki, value, çünki böyle sayılıyor önəmli, value stock. Bərabər olsun deyək ki 900 min. 900 min dəyərində hansısa bir stokumuz var. Beta bərabər olsun 1.5-ə. Məsəl üçün. S&P 500-də bərabər olsun deyək 16 min. Okay. Mən burada hedge eləmək istəsəm, portfeli hedge eləmək istəsəm, mənim hedge ratio olacaq. Demək value stock beta vurulsun value stock bölünmüş value ya belə 250 vurulsun yəni qarışıq yazdım mən 250 vurulsun S&P 500 okay? Və bir növbən bir futures müqaviləsinin dəyəri 250 vurulsun indeks okay? Burada value index de yazabilirdik. Value index. Value index features yazalım. Bu kitabda necə ifade edilir? Venom ifade edilir. Ha, ne ne şey yapacağım? Bayağı biz quantity ile yürüyor, həcm ile yürüyor. Volume yazdım, onu aləmi qarşıdırdım. Onu Q-nə yazıblar kitabı. Yəni ki, sayla olanda onu Q-nə, quantity sözünə ifadə edirlər. Value olanda V-nə yazıblar. Mən işarələmələrdə qatını qarışdırdım, ona görə şey olmadı. Burada yəni value kimi götürsək, V-nə value kimi götürsək, biz 900 min 1.5 vurulsun 900 min bölünsün 16 min vurulsun 250. Bak, ops, biraz düşdü. 250 var. Bu formada bir optimal contract size hesablasaq, biz artıq bu 900.000 portfeli neçə dənə index futures ilə necə eləməli olduğumuzu müəyyənləşdirmiş olar. Okay? Deyəsəm, mən portfolionun həzmini biraz balaca çıxabilir 900.000. Burada heç bir dənə sənə satmayacaq, deyəsəm. Bakın ona. İki dənə sıfır əlavə edək bunu yana. 1 milyon 600 edəcək, bu çox böyük olur. Valla 4 milyon edəcək. O şansımız 4 milyon edəcək. Yəni deyək ki, bizim portfelimiz 9 milyon. 9 milyon, 9 milyon. Burada 9 milyon bölünsün 4 milyon, bu da edir 2 tam %25. Belə deyək, siz təxminən 2 dənə kontrakt istifadə eləməklə portfolyonuzu hec eləyə bilərsiniz. Yuvarlanmaşdırır da, sənə İki dənə kontrakt istifadə eləməklə, demək, stok, 9 milyonluq stok portfolyonu marketə qarşı hec eləyə bilərsiniz. Məsələ nədən ibarətdir? Bu index futuresdan təkcə bir dənə stoku yox, stok portfolyonu da hec eləmək olur. Deyək ki, bir neçə dənə stokdan ibarət portfolyo yaratırsınız. Yani IBM da var, Google da var, yani mobil de var, bunlar da var. Bir tanesi bazı IBM da Google ya, başka bir şey. Yani, ya Facebook da var. Facebook. Bilmiyorum, bakmışız o kevene yoksa. bu da var, hamısı var burada. Ben bu defa ben yine index futures'dan hece edebilirim.
Sadəcə bu dəfə mən o return kimi götürəm də, o portfolyonun dəyərini götürüb baxmalı. Portfolyonun return-ünü götürüb oradan belə hesablamalı. Okay? Təkcə bir dənə stokun return-ü yox, ümumi portfolyonun dəyərinin artmasını, azalmasını müşahidə edirəm. Return-ünü hesablayıram, onun əsasında bir beta hesabı çıxardıram və nəticədə məndə bir optimal hedge ratio çıxır. Okay? Bu da bizim index features-ləri istifadə eləməklə hedge eləməkdir. Bununla bağlı, bu beta ilə bağlı, capitalized pricing model ilə bağlı bizim ayrıca bir dərsimiz olacaq. Ona görə onu tam detallar edirəm, ama mahiyyətini yəqin ki, başa düşdü. Artıq beta hardan çıxır, necə bir regression-dan çıxır, bu artıq başa düşdü. Bu biz üçün hələ kifayət. Okay? Bu belə. Görək nə qaldı? Bir dənə də stack and roll hedge məsələsi qaldı. Stack and roll hedge məsələsini də izah edirəm. Bunun yanında biz dərsimizi yekunlaşdırırıq. Okay? Stack and roll hedge nədir? Əvvəllə dediyim kimi, demək, bəzən olur ki, bizim hedge eləməli olduğumuz exposure. Bizə hedge lazım olan period uzun period olursa, uzun period olur. Və bu periodda biz, demək, liquid futures müqaviləsi və liquid derivative tapa bilmirik. Deyək ki, elə buradan başlayıram, bu metal gazoşaftın misalından başlayıram. Metal gazoşaft, demək, heating oil bilirsiniz nədir? Mazut. Heating oil və gazolin, bir də benzin. 5 və 10 illik kontraktlarla müştərilərə hazırki bazar qiymətindən, deyək, yəni, neçə sent yazır burada? 6-8 sent yuxarı qiymətlə mazut və benzin satırmış. Metal gazoşaft. Yəni, müştərilərə öhdəlik götürür ki, özünün istehsalla məşğul olmuşdur. Götürür məhsul hansısa bir şirkətə mazutu və benzini hazırki bazardan 6-8 sent yuxarı qiymətə satır, amma necə satır? 5 illik, 10 illik müqavilələr bağlıdır. Uzun müddətli müqavilələr bağlıdır. O öhdəlik götürür ki, bu qiymətə satacaq. Bu qədər periodda bu qiymətə satmış olacaq. Okay? Belə deyək, bunu müayənələşdirmək üçün daha doğrusu bu benzini təmin eləmək üçün futures bazarında long futures kontraktlarına verilmiş. Okay? Futures bazarında benzini və heating oil alırmış. Olan hər sənə futures müqaviləsi var. Qazılığına da var, şey də var. Səhv yanımsa var. Bu görə. Hər ikisinə aid futures müqaviləsi var. Futures müqaviləri ilə metal gazoşaft benzini və mazutu alırmış. Bazar qiymətindən, yəni spot qiymətindən 6-8 sent yuxarı qiymətə satılmış. Bu uzun müddətli müqaviləymiş. Və riski necə hecələyirmiş? Riski hecələmək üçün uzun müddətli futures müqaviləri, liquid futures müqaviləri tapa bilmirmiş. Qısa müddətli müqaviləri tapılmış ki, yəni case-i yadına salıb, görə short dated yazıb, yəqin ki, bir aylıq, iki aylıq, üç aylıq müqavilələrdən sonra gedir. Bir aylıq, iki aylıq, üç aylıq futures müqavilələri bağlayırmış. Və futures müqavilələri vaxtı çatmağına az qalmış, bunları təzdən roll edirmiş. Roll edirmiş, bağlı təzdən açır. Yəni, deyək ki, uzun müddətli ötəliyin var, 5 ildən sonra satılmasın. Amma sənin müqavilən qısa müddətlidir, sən 5 illik müqavilə tapa bilmirsən, qısa müddətli müqavilə bağlamırsan. Dövrün sonunda sənə benzini almaq lazım deyil, hələ bir onu almaq lazımdır. Sən sadəcə close out edirsən müqavilə, təzdən bir dənə bazar qiymətindən, mövcud olan bazar futures qiymətindən, yeni bir dənə yuxarı tutan müqavilə sanırsan. Okay? Normal gedirmiş işləri, sonra bir dənə fəlakət baş verir. Sonra qiymətlər düşür. Sonra long edirlərmiş, alırlarmış. Bazardan bunlar da var, öhdəliyi götürür, bir alır qiymətlər.
Yəni almanın tərəfində alıb qiymətlər düşməyə başlayır. Qiymətlər biraz dəyişir. Və hətta deyəsən ki, kontangodan inverted market-ə gedir. Görək. Sadəcə yalnız qiymət düşür. Məncə orada kontango məsələsi də var. Financial disaster var, yəni çatanda orada defalar var. Bu 90-cı ildir, 90-larda nədir? 90-ların əvvəli. Deyəsən 95-də bankda olmuş. Biraz yaddaşı mənə alır, çoxdan da çatdır oxumaq, tarixlər yazılma zamanı. Ama 95 deyər, 90 neçədirsə də belə. Deyəsən 95-də bankda. Demək, qiymətlər düşür, nəticəsi də ondan ibarət olur ki, bu futures müqavilələrində bunlara margin call-lar gəlir. Böyük həcmdə müqavilələr olduğuna görə, çox böyük həcmdə müqavilələrdən söhbət etdiyinə görə, bu margin call-ları yerinə yetirmək, nədir, böyük cash tələb edilmiş, yəni likvidlik tələb edilmiş. Və Metal Gesellschaft'ın baş ofisi, Almanya ofisi fikirləşir ki, bu qədər cash drain, bu qədər cash ödənilməsi o qədər olar ki, əlverişli bir strateji deyil. Bir də orada mühasib atdıqla bağlı, mühasib atdıq standartı ilə bağlı bir mühəndi şey, yəni Almanya'nın mühasib atdıq standartı ilə bağlı. Orada ki, gəlir məsələsinin tanınması ilə bağlı, mən problem yarar, sonra detalı kesədik, ödənilməsi. Amma margin call-lar baş verir, bunlar pul ödəməyə məcbur qalırlar. 5-10 müqavilələrdən gəlirlər hələ gəlmir, onlar sonra gələcək. Və şirkənin rəhbərliyi gəlir ki, biz bu qədər cash ödəmək istəmirik, hələ bilmir oradan gəlir. Və qərar gəlirlər ki, bütün positionları, bütün futures positionları bağlasınlar, ləğv etsinlər və o biri tərəflərlə razılaşırlar ki, 5-10 milyonlar getdiyi işin lazım. Yekunda 1,3 milyon dollar zərərlə bazardan çıxırlar və Metal Gesellschaft'ın Amerika ofisi səhərimizə bağlanır. Belə bir vəziyyət başlayır. Stack and Roll'un problemi bunlar var. Stack and Roll, bunların elədiyi strategiyyə, istifadəli strategiyyə, Roll vəcidir. Hər periyoddan bir futures müqayirəsini aktivləşdirmək, belə deyək, bağlayıb yenisini yaratmaq, yenisini açmaq, bu rolling mexanizmdir. İndi bir ildən sonra sizin exposure-ınız yaranacaq, bir ildən sonra sizin probleminiz olacaq, amma siz bunun qarşısını almaq üçün qısa müddətli müqayirələrdən istifadə edirsiniz, buna deyilər rolling mexanizm. Bir ayın nümunəyə baxmaq üçün zəhmət olmasa 68-ci səhifə çevirin. Atmosferik sayının aşağısında orada table 3.5 var. Burada bir tane role page'in ne olduğu da bize necə pecərməyə imkan verdiyini göstərən bir şey var. Role page həmişə 100%-li page deyil, orada da mənim verikliklər olur, mənim şeylər olur, amma bir tane daha buna necə bakıyoruz. Demək, yuxarıda müxtəlif tarixlərdir, müxtəlif tarixlərə vəziyyət göstərdi, yəni müxtəlif tarixlər göstərdi. Aprel 2014, sentyabr 2014, fevral 2015, iyun 2015 müxtəlif tarixlər. Birinci sütunda da ki, müxtəlif futures müqavilələri göstərdi. Məsələn, oktyabr 2014 futuresdir, mart 2015 futuresdir, iyul 2015 futuresdir. Aşağıda da spot qiymət verir. Bütün tarixlər verir, bir dənə başlanır, bir dənə axarıcı qiymətlər verir, düzdür. Demək, siz bu günləri long position verir, yox short position verir. Deyək, siz bu günləri bunu satmasa, deyək short. Bunu satsa təkcə 9 dollara satacaqsınız. Amma deyək, sizdə məhsul yoxdur. Məhsul sizdə 2015-in iyununda olacaq. Həmin dövrdə də bazara satsa, siz bunu 5-6 dollara satacaqsınız. Yəni 3 dollar edilir sizdə belə deyək. Bu günə 9 dollara satan desəyiniz və 9 dollara uzun müddətli futures müqavirəti taxsaydı bu zaman siz onu 89 dollara sata bilərdiniz. Hətta, yəni deməyək, 89-a yox oktyabr, ola bilərdiniz, 89-a yaxın bir qiymətə bunu sata bilərdiniz.
Ama pazarda 2015'in iyununa ait olan kontrat yoktu. Yani böyle bir şey verecekler bize. Şey gösterdiler. Bir daha da Oktyabr 2014 var, Mart 2015 var, Yıl 2015 var ama bu arada her biri başka tarihlerde çalışıyor. Mesela şu Aprilde ancak Oktyabr 2014 var. Okay. Sonra Sentyabr'da ancak Mart 2015 var. Sonra İyun'da ancak İyul 2015 böyle. Fevral'da ancak İyul 2015 var. Yani yoksa evvelki kıymetleri yoktu olarak. Mesela şu İyul 2015'in İyul 2015 kontraktı Aprilde Sentyabr'da olsaydı belki hemen tarihte almanın üzerine var ama burada gösterir ki yok. Bizde pazarda ancak 3 aylık mesela bir kontrat varmış. Kısa müddetli kontrat varmış. Biz neyin yaptık? Biz yine de 88-20 kıymetiyle short edildik satır. Ama bize bizde mensup 2015'te oldu. Ama düzü. Geldi Sentyabr 2014'de düzü. Sentyabr 2014'te biz delirli bir çıkarımları, yani delirli bize delirli veren hiç ne yok. Götürüyoruz bunu, bu kanaklı bağlıya. Hashtag 740'a. Görüyoruz karşısında yazdık. Yani tarih Sentyabr'da bu kanaklı kıymeti hashtag olası. Sentyabr'da Oktyabr bir sözünü ben hashtag 740'tı. Biz onu bağlıyoruz, delirli mağazdan evvel bağlıyoruz bunu. Düzün. Ne kadar kazanır burada? Hashtag 820'ye satmıştı pazarda indi. Hashtag 740'tı. 80 sent. 80 sent buradan kazandı. Bunu bağlayarak 87 lira. Tezden 87 dolara bir tane future short edildi. Bu cevabı bizden Mart 2015'e geçmişti. Okey? Vakt çizir. Mart gelir çıkır. Mart'ta da bizde daha doğrusu Mart vakt gelir. Fevral gelir çıkır. Fevral'da da biz delivery month'tan bir ay evvelde diyelim. Fevral'da bunu bağladı. Hashtag 650'de bağladı bunu. Bir 50 cent de buradan kazandı. Hashtag 7'ye satmıştık. Hashtag 650'ye düşmüş. Ama fevralda bunu bağlayan için bir tane Eylül 2015 futures'ı short edeyim. Satırı yine. Okey. Ve yine yün gelir çıkır, 2015 yün gelir çıkır. Burada da bunu bağlıyor. Arada ne kadar fark yanılır? 40 sen. Opsi toplayanda hamsın bir yere. 40 sen, 50 sen bize hashtag. 1.70. 1.70. 80, 50'ye bile yok. 1.70 sen biz oradan gelir götürmüş olduk. Üzdür. Futures'dan 1.70 gelirimizi götürdük. Bəs məhsulu neçə satmalı? Məhsulu həmin gün bazarda olan yerdə 86 dollara satmalı. Okay. Ümumi bizim net satışından əldə edildiğimiz gəlir 87 dollar 70 cent olur. Okay. 86'ya satdı, 1.70 dollar rolling ve hedge uzatmağına qazandı. 87 dollar 70 cent biz bunu əldə edilmiş olduk. Ama 3 ay əvvəlki qiyməti özümüz üçün lock edə bilseydi, 3 ay əvvəlki qiymətdə özümüzü lock edə bilseydi, 3 ay əvvəlki qiyməti, 3 ay yox etmiş. 3 periodu nəsə bu. Apreldəki olan qiyməti özümüz üçün fix edə bilseydi, o zaman həmşə 9-a satabilərdik. Gördüyünüz kimi, rolling və heç o qədər də tam uygunluk təşkilən, tam uygunluq verilir, tam həmin o gəlirliyi təmin edilir. Ama bizim case-lər en azından bir tam olmayıbdır da. Mesela 50%-dən çoxunu o itkinin 50%-dən çoxunu kompensasiya edilir. Qiymət düşməsindən 50%-dən çoxunu kompensasiya edilir. Və üstəlik bu instrumentlər ona görə yaxşıdır ki, onlar qısa müddətlidir və istənilən vaxt biz bunu close-out edirlər. Təsəvvür edin ki, siz elə bir kontrakt almışsınız, biraz uzun müddətli kontrakt almışsınız. Düzdür, bəlkə qiymət uyğundur, yaxşıdır, amma nəsə lazımdır, siz bunu close-out eləmək istəyirsiniz.
Bazarda bir tarafı yoktur ki, yani likvid değil diye bazar. Bunu kozalt edebilirsiniz. Bunu acayip çıkarmışsınız, hiç vermemden izlece. Size deyirler, gətir devir verir. Short dönemden gətir devir verir. Gətir devir verilmək için de deyirler ki, bazardan spottan alırsınız. Və spot bazarından almaq çox kuman ki, sizə mənim elə ikilər hesabına baxı edirik. Böyle, bəlkə sizin likvidliyiniz yoktur, borcu yoktur, mən olur da bu dönemden. Belə bir məsələlər ortaya çıxarmış. Rolling the hedge bütün problemləri həll edəməsə də müəyyən qədər məsələləri həll edə bilər, bizə müəyyən qədər cavab edə bilərmiş. Okay? Bizim bugünkü dərsimiz bundan ibarət idi. Ümid edirəm ki, maraqlı idi. Əgər nəsə bir sualınız varsa, buyurun, suallarınızı verin. Aydınlaşdıq. Sual yoxsa, məncə ki, vaxtı deyə yekunlaşdırmaq lazımdır. Saat 2-dən buradayız da 5 saat 20 dəqiqə. Yarım saat fasiləni çıxsa, biraz fasiləni çıxsa, xeyli danışmışıq. Bu dərsin testlərini sizə vermişik. Evdə cəhd edin. Çox xahiş edirəm. Evdə heç olmasa kitabın da suallarına biraz baxmağa çalışın. Nəzərdən keçirdim. Bir dənə üzümüzə gələn həftə də keçsin. Mən universitetdə dərsim başlayıb. Birinci dərsə bilirəm necə alınır, nə gedir. Ondan sonra yəqin ki, sizə dərslərin sayını biraz çox olacaq. Çağırıq, yəni həftədə 3 dəfə edir. Gəlib, oturub burada oxuyarsınız. Ama ben hər bir pazar günləri də boşdur. Yəni, pazar günləri də oxuya bilərsiniz. Nasıl suallar? Yoxdur. Yoxdur, yoxdur. Okey.